Amma ilk öncə, dəyərli izləyicilərim, bayaq yayımızla bağlı bir məsələni sizin diqqətinizə çatdırmaq istəyirəm. Polkovnik Elxan müəllimlə Mahirin, deməli, yayımı gedirdi. Təxminən 1200-ə yaxın canlı yayımda izləyici var idi və birdən-birə bizim internetimizi yenə vurdular. Əslində, biz böyük bir binada yerləşirik. Bu binada hər kəs Aznet deyilə bir şirkət var, Aznetdən internet alır. Təbii ki, istehlakçıların bu haqqını müdafiə edən qurumlar bu günlərim Azərbaycanda fəaliyyətsiz olduğuna görə biz bu günlərim bu problemləri yaşayırıq. Deməli, işin qızğın yerində nə edirlər, dostlar? İnterneti birdən-birə kəsirlər. Təxminən 1 dəqiqə, 2 dəqiqəlik. Maksimum, çox yox. 1 dəqiqə kəsəndə 1200-dən avtomatik olaraq 400 nəfər şeydən çıxdı, yayımdan çıxdı. Onu bərpa eləyincə, yenidən qoşunca interneti bir də vurdular. Yenə haradasa bir 10-15 saniyə, 20 saniyəlik bir də getdi, düşdü 490-a. Yəni, ondan sonra da elə ki, düşdü aşağıya, açıdı interneti, deyir, rahat şəkildə get yayımı davam elə ginə. Bilmirəm, onda nədirsə, onu orada elə ki, kəsirlər. Bu da bütün binanın, deməli, internetin kəsmirlər. Hər kəsə ayrı-ayrılıqda xətt getdiyinə görə həmin xəttin özün vururlar. Xətti vururlar. Yəni, bizim bu günlərim, bəlkə də Azərbaycanda, indi Samir bəy bura gələndə, deyir elə, mən sizi tanıyandan sizin interneti vururlar. Həqiqətən də belədir, ha, dostlar. Samir bəy də bizi tanıyandan neçə ilə bir-birimizi tanıyırıq? Nə biri? Çoxdur. 2021-ci 4 ilə yaxındır artıq. 4 ilə yaxındır bir-birimizi tanıyırıq. Binada da vururdular. Mən nə vaxt efirə gəlirəm, bu internet problemi var. Mən nə vaxt gəlirəm, ya 2-də, ya 4-də bu internet problemi var. Bütün problem, bizim bir problemimiz var, o da internet problemidir. Orada da axırda götürdük, nə elədik? Orada da gördük ki, provayderlə problem yaranır. Provayderlə müqaviləni pozduq. Ondan sonra getdik, telefon üzərindən internet aldıq. Və telefonla qoşulduq. Sonra neynədilər? Gördülər ki, bir telefondan qoşulur. Bu dəfə ərazinin ümumilikdə internetini vurdular. Yəni, elə bil ki, Delta Telekom, bilmirəm, yəqin ki, bu işin başında duran Delta Telekomdur da, böyük şirkətdir. Monopolist bir şirkətdir ölkədə. Bu ölkədə başqa bir şey yoxdur ki, bir provider yoxdur ki, gedəsən, deyəsən ki, burada rəqabət var. Heç olmasa onunla, bunun arasında seçim eləsən. Bir dənə providerdir, gətirən ümumi, Delta Telekomdur, gətirir bura. Burada hamıya paylayır. Orada setka qoyur, hə, Vüqar Topiqoğlunun və yaxud da mahalli verilişi, yaxud da hakimiyyətin hansısa qanadının xoşuna bir şey gəlməyəndə həmin efiri vurmaq üçün dərhal nə edirlər? Dan bir dənə vururlar, bir dəqiqəlik, iki dəqiqəlik interneti söndürürlər, vəstələr, tamaşaçını, izləyicini azdırırlar, ondan sonra buraxır, deyir ki, sonra zəng elədim, dişimi dibindən çıxan, deyir, nə mən atılır, deyir ki, yəqin nəsə olur, vəstələr, cavablar da budur, yəqin nəsə olur. Mən də biləm, nə yəqin nəsə olur? Mən də biləm ki, mənim internetimi vurursa, qoymursam mən gedəm qabağa. Spam sözlər qoyurlar və ya bəzi sözləri qoyurlar, həmin o setkaya, Delta Telekomda. O sözlər, o adda təkilərsə, o setkada şeydə tutulur həmin o yerdə, Delta Telekomda. Hörümçə toru kimidir də, elə? Hörümçə toru kimidir, orada tutur saxlayır, imkan verir geniş yayılmağa. Yəni, qarşısını al. Bunun üçün də dostlar, hər kəsdən xahişim odur ki, paylaşaq.